Bukarest'te Avrupa Çempiyonatı'nda 3. yer tutmuş Azerbaycan'ın serbest güreş üzere yığma komandası Bakı'ya kaydı. Güreşler Heydar Aliyev'in havalimanında azarkeşler ve jurnalistler tarafından təmtiraqla karşılanıb. Mən bu nəticəni çoxdan gözləyirdim. Həm Olimpiya, həm dünya, həm də Avropa çempionu olmaq arzum idi. Bütün məşqçilərə təşəkkür edirəm. Onlar mənim yaxşı formada olmağım üçün çox çalışıblar. 3 dəfə Avropa çempionu oldum. 3 dəfə dünya çempionu olmuşdum. 3-cü artıq Avropa oldu. İnşallah qalıb da mənə bir Olimpiya çempionu olmaq bilirsiniz. İnşallah hədəfim də odur ki, dünya çempionatında yaxşı nəticə göstərə bilsiniz almaq və Olimpiya oyunlarında yaxşı nəticə göstərmək inşallah. Olimpiya oyunlarında 2-3-ə çıxırdım bu yarışa. Tam yani hazırlaşmışdı, yani fikrimdən birinci yeridi. Məhkilər korpusu, federasiya rəhbərləri sağ olsunlar. Bütün şəraitləri yaratmışdılar bizə. Şükür olsun, əlimizdən gələn aynadır.